السلام عليكم ورحمة الله وبركاته. من خوتنا شهر لبنى هي جيزدن آمينة ممتمن تötünce محلة تötünce كنتدن من آيلم أقدا قوالق بمكتي ما من آيلم بدو ما يولدشم ما وطن دقاغان ما إشكسي ماو وشي من بلام ما ينم دمشو إشكسي لما ميد تركيا دقالق ما إشكسي ميد دقالق ما من أفقان بدو Mən 2016-da 1-ci ayın 30-cu günü Türkiyəyə gəldim. Yoldaşım ilə dəstəb kəyən, canım ilə bilə kəyən. Kiyən yoldaşım vətəndəki ballarımla pasportunu nəmqəb kitmədə kitib qaldı. Şunu bilən, kiyən bir işki xatım kəldi, an axıra kəyən vaxtda 8-ci ayla tərəfədə kəldi. O da inək isim də yox. 1-ci ayın 2017-də 1-ci ayın 4-cü günü Ən ağırıq kürüşümüz buldu. Birinci ayının 4-cü günü keçt kürüşkən toq. Ətisi şu tutuğanın gibini aldım. Başqa heç qanda alaqam üzülüb getdi. Şu axtıldım şu başqa uruq tıqalarımla kürüşəməkdim. Pəqət yoldaşımla kürüşəliydim. Hazır lagirdə 15 illik öküs etibdi yoldaşımqa. Nandın ki yoldaşımla ismi Qurbancan Tutubaqı. Xotan şəhər Lübnahiyyə Axtaşdın, kəsbi ticarətçi. Vətəndə qalqan ballarım, ma çoğunun ismi Mərziyə, kiçikinin ismi Abdurrahim, ma üçüncü balam Patimə. Ma minin qeyrindişim Ablikim Məmtimin, 2017-də Türkiyəyə çıqqan, davalanış üçün çıqqıb, davalanışı tügümək turublam, dadamı təhdis edib, balanı əkirmisən, sizin tutu alınmayız deyib, Dadama təhdis edib, 3-cü ayın 10-cu silahıcı əqrib olmasam, balanı sizin tutu alımız deyib, dadama təhdis edib, telefon qılığı silib, mişəyə əqrib getgən. O vaxt dedim, kürüşəməkdik, alaqımız üzülügən vaxtladı. Şu vaxt dadam telefon qıbdikən, kürüsün 10-cu silahıcı kürüb olsun deyib, o vaxt da uqamla davalanışdıq tügüməkən. Tügümək durublam, uqam kürüb getdi, kürüb getib uzun ödmək, uqamını tərbiyyələşki tutubdu, onun Şu tərbiyyələşki tutub, əkirib, açıqıb deyəndək, hazır şu lagırıqı əkirib etibdi uqqamını. Hazır heç qanda xəbə yox. Bu mənə anam tüdün səhmətdimür. 2016-də Türkiyə kilib, 3-cə turub kətdi. Kətgənin ki, Türkiyə kəgəlik cinayətə bilən tutub abdu. Hazırıqı üçün heç qanda alaqısı yox. Heç qanda xəbəri yox. Bu tağam Abdullah Məddimür. Bu, Abu Bəkri Məddimür, bu, Ümər Məddimür, bu, Salamət Məddimür. Bu, Qoca Abdullah Abdücəlil, bunun dadısımı lagırda, ləkin rəsim bu mağallıq üçün çıxıramadım. Bunun bir qirindişi Türkiyədə uqva tutu. Şunun üçün anısı, dadısı, qirindəşlər həmiz lagırda, hazır heç qanda xəbəri yox. Bu, uqqam bozu, bu, uqqamı Türkiyəyə kilib kətkən. Bumu Türkiyə kəgəllik cinayəti bilən lagırda, bula həmmisi lagırda hazır. Bulanın ayarları, balları bilənmiş də yılğız qıqlıq. Bulanın tuqqalarım, bulanın həmmisi lagırda. Ablik mankam, peyz qulaçam, pat qulaçam. Ablik mankamla bir oğluma Türkiyədə uqqallıq səbəbidin. Türkiyədə boğallıq səbəbidin. Bu işkisini tutu aldı. Yəni, ma pat qulaçamını, yəni musulmanlıq boğan səbəbidin. Yəni, yağlıq, çəkərlik, namaz uqqallıq səbəbidin. Bunu 10 ilmi, 15 ilmi kisvətdəb aldım. Ama ki, inək bilməkmi? Bulanımı abiyyəm dəb boğan. Bu yoldaşım, bu inim, bu yoldaşımın dostu. Bunumu ya ki, türümdə ya ki, sırtlıqını bilməkmi? Bir bəxtlik ayrı ödəşqə Xıhtayının nəmi haqqı var. Yəni, bizim nəmi günayımız var. Müş kiçik balla hazır. 40-50 yaşlıq insan çəkməkən azabını çıxvatıdı. Ya anısı yendi bulmasa, ya da dısca yendi bulmasa bu ballanın ki. Mən bulsam, eşki balamla məyədi yalqızlıq azabını çıxım. Hər qayış əldən qeyilinib duruvatəmə. Qıram, müş əqtərimdən məhəmizdən ayırları, həmizdən ayırıb. Kiçik-kiçik balla bilən. Yalqız qalığım var. Bula nəmədən, nəmə qınayı var, bula nəmə qınayı var. Müslümanlıq, yəni uyğurluq qınayı bu qalığı üçün müşlərini tutub əqrib getdi. Bu açımız özümə əşində, bulanı həmmisi mən tuyuduğum, bildiğim insanlar, bulanı birimi hər güz əskəməz. Cinayət ətküzdüğüm insanlarımı həm əməz.
faqat uyg'ur bo'lganlik uchun emas, musulmon bo'lganlik uchun mushta kun qilyapmiz. Ey Xitoy, men bu oilamdan davosini Birlashgan Millatlar Tashkiloti va kishilik huquq tashkilotlariga nafsimning oxir qadar qilma va bütün dünyanın bu Xitoy zulmiga to'xta deyishini umid qilaman.